Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Azərbaycan regionlarının sosial-iqtisadi inkişafı 3-cü dövlət proqramı keçən il qəbul edilmişdir. Keçən il bu salonda Heydər Əliyev mərkəzində biz 2-ci dövlət proqramının yekunlarını müzakirə etmişdik və 3-cü proqramın qəbul edilməsi məsələsi o vaxt qoyulmuşdur. Bir il keçibdir və bir il ərzində görülən işlər haqqında bugün məlumatlar veriləcək. Eyni zamanda bu il görüləcək işlər haqqında danışacağıq. Bir il ərzində dünyada müxtəlif hadisələr baş vermişdir, müxtəlif proseslər getmişdir. Dünyada gərginlik artır, həm yaxın şərqdə, həm Avropada. Qanlı toqquşmalar baş verir, müharibələr davam edir. Bir sözlə, dünyada siyasi böhran davam edir, maliyyə və iqtisadi böhranının yeni mərhələsi başlamışdır. Azərbaycanda isə keçən il ərzində bütün işlər müsbət istiqamətdə getmişdir. Azərbaycan inamla irəliyə gedir, dayanıqlı inkişaf təmin edilmişdir. Azərbaycan dünyada sabitlik adasıdır, inkişaf məkanıdır. Çünki Azərbaycanda xalqla iqtidar arasında birlik var. Bütün bizim təşəbbüslərimiz xalq tərəfindən dəstəklənir və bütün bizim atılan addımlarımız Azərbaycanın inkişafına xidmət edir. Ölkəmizdə ictimai-siyasi vəziyyət sabitdir. İqtisadiyyata böyük həcmdə investisiyalar qoyulur və iqtisadiyyatımızın şahələndirilməsi istiqamətində çox önəmli addımlar atılır. Yəni, bugün Azərbaycan nəinki regionda, dünya miqyasında seçilən ölkələrdən biridir və bizə olan maraq dünyada artır. Bu yaxınlarda Davos Ümumdünya İqtisadi Forumu çərçivəsində keçirdiyim çoxsaylı görüşlər bir də bunu göstərir və orada səslənən fikirlər Azərbaycanın inkişaf modelini yüksək qiymətləndirirlər. Yəni, budur bizim bugünkü reallıqlarımız. Azərbaycanın inamlı, uğurlu inkişafı davam edəcək, baxmayaraq ki, dünyada çağırışların sayı artır. Yaxın şərqdə siyasi və hərbi böhran yaşanır, Avropada vəziyyət gərginləşir, Ukraynadakı vəziyyət daha da kəskinləşir, neftin qiyməti kəskin şəkildə aşağı düşmüşdür. Yəni, son bir il ərzində bütün bu amillər və digər amillər əslində mənfi tərəfə gedən amillərdir. Yəni, bu amillərin arasında bir dənə də müsbət amil mən görmürəm. Amma buna baxmayaraq, Azərbaycan inkişaf edir. İnsanların rifah halı yaxşılaşır, regionlar sürətlə inkişaf edir və Azərbaycan nəhəng enerji və nəqliyyat layihələrini icra edir. Birinci proqramın qəbul edilməsi 2004-cü ildə tarixi hadisə idi. Yadımdadır, 2003-cü ildə prezident seçkiləri ərəfəsində bəyan etmişdim ki, əgər xalq mənə ehtimad göstərərsə, ilk növbədə regionların inkişafı ilə mən məşğul olacağam və proqram qəbul ediləcəkdir. Və belə də oldu, 2004-cü ilin fevralında birinci regionların sosial-iqtisadi inkişafı dövlət proqramı qəbul edilmişdir, 5 il ərzində uğurla icra edilmişdir. Və o vaxt bəyan etmişdim ki, 600 min iş yeri yaranacaqdır, ondan daha çox iş yeri yaranmışdır. Baxmayaraq ki, o vaxt bizim böyük maliyyə
resurslarımız yok idi, valuta ihtiyatlarımız çok mehdud idi. İktisadiyat çok şaheli iktisadiyat değildi ve neftten gelen gelirler hele ki qabağdaydı. Buna bakmayarak düşünülmüş siyaset neticesinde ve halkın büyük desteğiyle biz birinci programı uğurla başa vurduk ve ikinci program kabul edildi. Elbette ki ikinci programı kabul ederken artık Azerbaycan değişmiştir. 2009 ilde Azerbaycan artık ayakta mühkem dayanmıştır ve bizim artık gelirlerimiz gelmeye başlamıştır. Ona göre ikinci programının icrası ile 2009 ilde ben demiştim ki hiçbir ben problem görmürüm. O program da artıklamasıyla icra edilmiştir. Üçüncü programı da biz 2018 ile kadar uğurla icra etmeliyiz. Bakmayarak ki bir de demek istedim ki etrafta gedən boşa gelmez prosesler mənzərəni tam değişmiştir. İstisna edilmir ki gelecek illerde bölgede gerginlik daha da artacak. Çünkü bu vaxta kadar görmediğimiz tehlikeler meydana çıkır. İstisna olunmur ki böhranla bağlı, iqtisadi maliyyə böhranıyla bağlı daha da qabaqda bizi böyük sınaqlar gözləyə bilər. Ancaq biz bütün bu çağırışlara hazır olmalıyıq və hazırıq. Çünki vaxtı-vaxtında bütün tədbirləri görmüşük. Heç vaxt populist bəyanatlarla çıxış etməmişik. Heç vaxt hansısa xaricdə yerləşən quruma xoşa gəlmək üçün addımlar atmamışıq. Ancaq pragmatik siyasət aparmışıq. Azərbaycan xalqının maraqlarını müdafiə etmişik və ölkəmizi inamla idarə etmişik. Ona görə əminəm ki, üçüncü proqramın icrası ilə də heç bir problem olmamalıdır. Proqramı icra etmək üçün bütün cəmiyyət səfərbər olmalıdır və əminəm ki, biz buna nail olacaq. Bu salonda bugün bütün rayonların, şəhərlərin icra başçıları əyləşiblər. Biznes strukturlarının rəhbərləri əyləşiblər. Yəni, böyük dərəcədə sizin fəaliyyətinizdən bu proqramın icrası məsələsi asılı olacaq. Əlbəttə ki, dövlət öz siyasətini aparır, investisiya proqramı icra ediləcək bu il və gələn illərdə. Bizim düşünülmüş siyasət imkan verir ki, bütün məsələlər həll olunsun, sahibkarlara kömək davam etdiriləcək. Quruculuq, abadlıq, infrastruktur layihələrinin icrası təmin ediləcək. Ancaq yerlərdə dövlət qurumlarının nümayəndələri və biznes strukturlarının nümayəndələri birgə işləməlidirlər ki, işlər daha da sürətlə getsin. Əgər biz 2004-cü ilə nəzər salsaq, görərik ki, son 11 il ərzində Azərbaycan dünya miqyasında İqtisadi və sosial inkişaf baxımından ən sürətlə inkişaf edən ölkə olmuşdur. Bütün göstəricilər bunu təsdiq edir. Bəzi rəqəmləri sadəcə olaraq qeyd etmək istərdim. 2004-cü ildən bugünə qədər ümumi daxili məhsulumuz 3.4 dəfə artmışdır. Bu, rekord göstəricidir dünya miqyasında. Sənaye istehsalı 2.7 dəfə artmışdır. 11 il ərzində ölkə iqtisadiyyatına 180 milyard dollar investisiya qoyulmuşdur. 2004-cü ildə bizim valyuta ehtiyatlarımız 1.8 milyard dollar idisə, bugün valyuta ehtiyatlarımız 50 milyard dollardan çoxdur. Görün, nə qədər biz ehtiyat yığmışıq. Baxmayaraq ki, bizim son illərdəki investisiya proqramlarımız çox geniş miqyaslıdır. Ancaq ildən ilə biz valyuta ehtiyatlarımızı artırmışıq ki, ilk növbədə bu bizə böyük inam verir, eyni zamanda kredit reytinglərimizi artırır və bununla bərabər bu bir sığortadır. İstənilən xoşa gəlməz hadisə qarşı ciddi sığortadır.
Ve bugün bizim valuta ihtiyaçlarımız hizmet edir. Sadece olarak bu bir mücerred anlayış değil. Her bir insan öz gündelik hayatında bunu hissedir. Çünkü manatın mezennesi sabit olarak kalır. Bakmayarak ki neftin kıymeti düşüp, böyük valuta ihtiyaçlarımız, düşünülmüş makro iktisadi siyaset imkan verir ki, Azerbaycan vatandaşları bu böhranı hiss etmesinler. Bu iller ərzində 1.360.000 yeni iş yeri yaradılmıştır ki, onlardan 1 milyonu daimi iş yerleridir. Bu da daimi proses olmalıdır, dəfələrlə mən bu barədə demişəm. Çünkü artan əhali tələb edir ki, iş yerlerinin açılması daimi proses olsun. İşsizliklə bağlı aparılan tədbirlər nəticəsində işsizlik 5% düşmüştür, yoxsulluq da 5% səviyyəsindədir. Dünyanın aparıcı kredit reyting agentlikləri Azərbaycanın suveren reytinglərini artırmışlar. Davos Ümumdünya İqtisadi Forumu ölkəmizi rəqabət qabiliyyətliyinə görə iqtisadi sahədə 38-ci yerə layiq görmüşdür. Bax, budur əsas makro iqtisadi göstəricilərimiz. İnflyasiya da çox aşağı səviyyədədir. Manat da ildən ilə öz dəyərini artırır. Ona görə bax, bu statistik rəqəmlərə baxdıqda hər kəs görə bilər ki, nə qədər böyük bir yol keçmişik. Və deyə bilərəm ki, heç kim bizə kömək etməmişdir. İndi dünyanın hətta inkişaf etmiş ölkələri xarici yardımdan bəhrələnmək istəyirlər. O yardım olmadan o iqtisadiyyatlar çökür, default vəziyyətinə düşür. Qapı qapı gəzirlər, yalvarırlar ki, onlara vəsait ayırsınlar. Özlərini bir növ, indi yəqin ki, o qədər də rahat hiss etmirlər. Amma Azərbaycan tək başına bütün nailiyyətlərə çatıbdır. Bəzi hallarda əsassız təzyiqlərə də məruz qalmışıq. Bəzi hallarda bizə qarşı kampaniyalar da aparılıbdır və aparılır. Bəlkə bəzilərin xoşuna gəlmir ki, Azərbaycan bu qədər müstəqil ölkədir, Azərbaycanda hər şey yaxşıdır, Azərbaycan çiçəklənir, günü-gündən inkişaf edir. Bəzilərin bu, necə deyərlər, gözünü deşir. Bunu da biz bilirik. Və əlbəttə ki, iqtisadi güc imkan verir ki, siyasi səhnədə də sözümüzü deyək, heç kimdən çəkinmədən milli maraqlarımızı qoruyaq və qoruyacaq, qoruyuruq. Ona görə iqtisadi güc bax, bu imkanları bizə yaradır. Ona görə xatırlayıram, hələ 2003-cü ildə demişdim ki, əgər biz iqtisadi müstəqilliyə nail olmasaq, bizim siyasi müstəqilliyimiz də yarımçıq olacaq. Və bugün ətrafda yerləşən ölkələrin vəziyyətini biz görürük. Baxın, bu dilənçi Ermənistana nəzər yetirin. Ermənistan nəinki müstəmləkə deyil. O, hətta nökər adına da bəlkə də layiqdir. Milli ləqət, kriminal xunta tərəfindən tapdalanır və son hadisələr bunu bir də göstərir. Görün, nə qədər bunlar aciz durumdadırlar ki, hətta haqlı tələbləri də irəli sürə bilmirlər. Bu ölkə artıq sübut edib ki, müstəqil ölkə kimi yaşaya bilmir. Müstəmləkə kimi yaşaya bilərlər. Elə o qədər xalqlar var ki, onların müstəqilliyi yoxdur. Onlardan biri də Ermənistan olacaq, əgər öz çirkin siyasətindən əl çəkməsə. Ona görə iqtisadi güc bizə bu imkanları yaratdı və bugün biz müstəqilik. İqtisadi cəhətdən heç kimdən asılı deyilik, heç kim bizimlə diktat dili ilə danışa bilməz. Bəziləri bunu istəyir, ancaq alınmır və alınmayacaq. Biz təmkinlə çox soyuqqanlı öz sözümüzü deyirik və heç kimin qabağında başı aşağı deyirik və ölkəmizi ləyaqətlə idarə edirik. Ona görə iqtisadi faktor bax, bu imkanları yaradı. Eyni zamanda ciddi iqtisadi islahatlar, ciddi sosial siyasətlə də tamamlanmalıdır. Bu olmasa, cəmiyyətdə islahatlara o qədər də böyük dəstək olmayacaq.
Ona göre sosyal sahəni de biz prioritet kimi götürmüşük. Ve yaxşı başa düşürdük ki, sosyal sahə ancak o vaxt inkişaf edə bilər ki, güclü iqtisadiyyat olsun. Yoxsa xaricdən götürülən kreditler hesabına gəl sosyal sahəni inkişaf etdir, o defolta düşen ülkelerin vəziyyətinə düşərdik biz. Ve rəhbərliyin məsuliyyətli davranışı da burada qeyd edilməlidir. Bəzi ölkələr ki, indi xarici yardımsız yaşaya bilmirlər, onlar hakimiyyətə gəlmək naminə çoxlu vədlər vermişlər. Həmin maaşları 10 dəfə qaldıracağıq, pensiya yaşını aşağı salacağıq və s. Sonra insanlar da bunlara inanıb, bunlara səs verib, onlar da hakimiyyətə gələndən sonra gərək o sözləri yerinə yetirərdi. Ona da resurs yox idi. Ona göre ne ettiler? Getdiler, harici bazarlardan borçlandılar, borc aldılar. Özünü asılı vəziyyətine saldılar. Ondan sonra borcun üstüne borç geldi. O bir borcu qaytarır, o biri borcu götürür. Ve piramida yarandı. Piramidanı təkcə dələduz şirkətler yaratmır. Bəzi hallarda hükümetler de yaradır. Ve bir gün bu dağıldı ve bu ülkeler çok ağır vəziyyətə düşmüşler. Ona göre siyasi məsuliyyət de çok büyük əhmiyyət daşıyır. Sosial sahaya geldikdə, sosial islahatların temelinde güclü iqtisadiyyatımız dayanır ve bu sahada da bazı rəqəmləri mən getirmek isterdim. 2004-cü ildə Azərbaycanda orta əmək haqqı 100 dollar idisə, hal-hazırda bu 565 dollardır. Orta pensiya 24 dollar idi, hal-hazırda 221 dollardır. Azərbaycanda sosial infrastruktur layihələri son 11 ildə uğurla icra edilmişdir. 2900 məktəb tikilib və təmir edilmişdir. 560 tip ocağı tikilib, təmir edilmişdir. Təkcə regionlarda 41 olimpiya idman mərkəzi və 30 gənclər mərkəzi yaradılmışdır. Bax, bu sosial sahəyə, sosial infrastruktura qoyulan vəsaitin və ayrılan diqqətin təzahürüdür. Bu illər ərzində sosial cəhətdən ən ağır vəziyyətdə olan soydaşlarımıza, məcburi köçkünlərə də biz daim qayğı ilə yanaşmışıq. Son 11 il ərzində 84 qəsəbə və yaşayış yeri yaradılmışdır. Hal-hazırda 210 min köçkün yeni, gözəl evlərə, mənzillərə köçülmüşdür. Bu məqsədlər üçün 2 milyard manat, yəni 2.6 milyard dollar vəsait ayrılmışdır. 210 min insanı yerləşdirmək 11 il ərzində bu asan məsələdir. Bu böyük bir şəhər, boyda bir qəsəbələrdir. Ona görə bunu da biz edirik və edəcəyik. Hələ ki ağır vəziyyətdə yaşayan köçkünlərimiz var. Bu ildə onların problemlərinin həlli üçün həm dövlət büdcəsində, həm dövlət neft fondunda kifayət qədər böyük vəsait nəzərdə tutulur. Biz bu illər ərzində bizim bütün əsas tarixi, mədəni, dini abidələrimizi bərpa etmişik əsaslı şəkildə və yeniləri tikmişik. Teatrlar, muzeylər, bu sahəyə də böyük diqqət göstərilir. Nəinki Bakıda, hər bir yerdə, tüm bölgələrdə. Çünki bu bizim tariximizdir, mədəniyyətimizdir. Biz bunu qorumalıyıq gələcək nəsillər üçün ki, Azərbaycanın davamlı, uzun müddətli inkişafı təmin edilsin. Biz öz köklərimizə həmişə bağlı olmalıyıq. Gənc nəsil də bu ruhda tərbiyə almalıdır. Çünki bugün qloballaşma prosesi gedir. Düzdür, son vaxtlar bu söz də az çəkilir. Qloballaşma ancaq proses gedir. Qloballaşma adı altında sadəcə olaraq bəzi ölkələr öz təsir dairələrini genişləndirmək istəyirlər. Və bir növ
halkları öz milli köklerden ayırmak, koparmak istiyorlar. O tarihi bağları kırmak istiyorlar. Budur bunun temelinde dayanan esas məqsəd. Elbette ki, indi globallaşma deyəndə bəziləri bunu inteqrasiya, dünyanın yeni inkişaf modeli kimi qələmə verirlər. Ola bilər, müsbət məqamlar da var, onları mən inkar etmək istəmirəm. Ancaq eyni zamanda açıq aydın bu siyasət görünür ki, böyük dairəyə hakim olmaq, təsir imkanlarını genişləndirmək və necə ki, xalqlar öz köklərindən ayrısınlar, unutsunlar, öz əcdadlarını unutsunlar, öz tarixini unutsunlar. Sadəcə belə amorf, belə kosmopolit bir kütləyə çevrilsinlər ki, istənilən istiqamətə bunları göndərmək mümkün olsun. Ona görə milli ruhda tərbiyə almaq hər bir gəncin borcudur və yaşlı nəslin borcudur ki, bax bu ənənələri yaşatsınlar və gəncləri milli ruhda böyütsünlər. Ona görə bizim tarixi abidələrimiz, mədəniyyətimiz, dini abidələrimiz bu sadəcə olaraq bir memarlıq abidələri deyil. Bu eyni zamanda tərbiyə vasitəsidir. Bax, belə inkişaf etməlidir Azərbaycan. Müasir inkişaf edən ancaq öz köklərinə sıx bağlı olan dövlət və cəmiyyətdir bugün. Azərbaycan həmişə də belə olmalıdır. Nə qədər ki, bizim hökumət iqtidardadır, bu belə olacaq. Ancaq bu həmişə belə olmalıdır. Ölkəmizin müstəqil həyatı üçün bu əsas şərtdir. Bu illər ərzində infrastruktur layihələrinə böyük diqqət göstərilmişdir və görülən işlər göz qabağındadır, düzdür, bəzi hallarda görülən işlər unudulur, bəzilərə elə gəlir ki, həmişə belə olubdur. Ancaq indi bəzən o köhnə görüntüləri televiziyayla göstərəndə hər kəs yada salır ki, əvvəlki vəziyyət necə idi. Son illərdə həm Bakıda, həm bütün bölgələrdə infrastruktur layihələrin icrası prioritet xarakter daşıyırdı. Çünki bu olmasa, heç bir regional inkişaf proqramı icra edilə bilməz. Necə bu icra edilsin ki, o bölgədə, rayonda işıq yoxdur? Necə o məhsəni yaratsın ki, yol yoxdur? Necə yaratsın? Ona görə, bax, infrastruktur layihələri, onu da mən 2003-cü ildə demişəm, ilk növbədə bu olmalıdır. İşıq, elektriklə təminat və yollar. Ondan sonra prioritet olaraq qazlaşma, içməli su, meliorasiya. Bax, bu ardıcılıqla da biz gedirik. Ona görə ilk növbədə elektrik enerjisinin yaranmasına böyük vəsait ayrıldı və son 11 il ərzində 23 elektrik stansiyası tikilmişdir ki, onların gücü 2400 megavattdır. Və müqayisə üçün deyə bilərəm ki, ölkəmizin ümumi enerji potensialı 6300 megavattdır. 2400 megavat son 11 ildə yaradılmışdır. Əgər yaranmasaydı, bugün ölkəmizin üçdə bir hissəsi işıqsız qalacaqdı. Heç bir inkişafdan söhbət gedə bilməzdir. Heç bir müəssisə yaradılmazdır. Müəssisələrin yaranmasına gəldikdə son 11 ildə 64000 müəssisə yaradılmışdır. Ona görə elektrik enerjisi ilə təchizat təmin edildi. Bütün şəhərlərdə qazlaşma 100% səviyyəsindədir. Bu da tarixi nailiyyətdir. Heç vaxt belə olmamışdır. Hətta Sovet dövründə bəzi rayonlarda ümumiyyətcə təbii qaz çəkilişi aparılmamışdır. İndi bütün şəhərlərimizdə 100% təbii qaz var hər bir evdə. Və kəndlərdə də proses gedir. Hər rübdə bir dəfə mənə məlumat verilir, hansı kəndlərdə qazlaşma işləri aparılıb. Və biz böyük işlər görmüşük və qazlaşma Azərbaycanda minimum 90-95% olmalıdır. Bu məqsədə də biz çatacağıq proqramın deməli sonunda 2018-ci ildə. Son 11 il ərzində
10.000 kilometre yol çekilmiştir. Magistral, kent yolları, 340 köprü, tünel dikilmiştir. 340. Ve Bakı, Tbilisi, Kars kimi beynəlxalq strateji əhmiyyət daşıyan layihə Azərbaycanın təşəbbüsü ilə başlamışdır. İndi başa çatır. İkincisi, bölgələrdə 6 aeroport dikilmişdir. Onlardan 4-ü beynəlxalq aeroport. Heydər Əliyev beynəlxalq aeroportunun yeni terminal binası dikilmişdir. Və bölgələrdən indi beynəlxalq uçuşlar təşkil edilir. Biz bu aeroportları, bəziləri yenidən quruldu, bəziləri hiç yox idi, dikilmişdir. Başlayanda bəziləri hesab edirlər ki, buna ehtiyac yoxdur, əlavə vəsait həşlənməsinə ehtiyac yoxdur. Amma baxın, görün, nə qədər indi insan canub bölgəsindən, şimal-qərb bölgəsindən müxtəlif ölkələrə gedir, rahat da Bakıya gəlməyə ehtiyac yoxdur. Bax, bu infrastruktur layihələrin arasında əlbəttə içməli su layihələri də prioritet xarakter daşıyır və son illər ərzində bu sahəyə daha da böyük diqqət göstərilir. Bizim bütün şəhərlərimizdə 100% içməli su 24 saat Ümumdünya Səhiyyə Təşkilatının standartlarına uyğun təmin ediləcək. Artıq bir neçə şəhərdə bu layihələr başa çatıb, mən də hər bir layihənin başa çatmasında tədbirlərdə şəxsən iştirak edirəm və yerlərdən gələn deməli məlumatlar da məni çox sevindirir. Bu da tarixi hadisədir. Çünki Azərbaycanın daxili su mənbələri məhduddur. Bizim əsas mənbələrimiz xaricdə formalaşan çaylardır. Ona görə bu çayların sularından səmərəli şəkildə istifadə etmək, orada təmizləyici qurğuların tikintisi, eyni zamanda daxili mənbələrin aşkarlanması prosesi gedirdi. Oğuz Qəbələ Bakı su kəməri tikilmişdir. Bu da simvolik xarakter daşıyır. Bakı Tbilisi Ceyhan neft kəmərinin gəlirlərindən əldə edilmiş vəsait su kəmərinin tikintisinə qoyulmuşdur. Bax, bizim siyasətimiz bundan ibarət və hər kəs yaxşı bilir ki, ora qoyulan, o sahəyə qoyulan vəsait heç vaxt qayıtmayacaq. Yəni, sırf sosial xarakter daşıyan layihələrdir. Əgər elektriklə bağlı, yolların tikintisi ilə bağlı, uzun müddətdən sonra müxtəlif deməli, görülən işlər nəticəsində o vəsait qayıtacaq, su təsərrüfatına qoyulan vəsait qayıtmayacaq. 100 milyonlarla, milyardlarla vəsait qoymuşum. İndi də Bakının su ilə təminatı 78%-ə çatmışdır. 2004-cü ildə 29% idi. Yəni 24 saat nəzərdə tutulur. Ölkə üzrə 60%-dən çoxdur, amma 11 il bundan əvvəl bəlkə 10-15%. Və infrastruktur layihələrinin arasında meliorasiya layihələri də böyük önəm daşıyır. Bu layihələrin icrasını biz təmin eləmişik. İki nəhəng mega layihəni icra etmişik. Şəmkirçay və Taxtakörpü, su anbarları, kanallar, elektrik stansiyaları ki, bu da Azərbaycana bundan sonra xidmət edəcək. Yəni 10 illiklər, 100 illiklər bundan sonra bu anbarlar, bu çəkilən kanallar xidmət edəcək kənd təsərrüfatının inkişafına, eyni zamanda suların idarə etmə məsələlərinin həllinə də bu layihələrin böyük əhəmiyyəti var. Bu da böyük vəsait tələb edən layihələrdir. Ancaq biz bunu etmişik və bir də demək istəyirəm ki, infrastrukturaya qoyulan, real sektora qoyulan vəsait qoyulmalıdır. Eyni zamanda, qeyd etdiyim kimi, rezervlər də yığılmalıdır. Bax, biz belə eləmişik. Həm artırmışıq rezervlərimizi, həm də investisiya qoymuşuq. Və bugün vaxtı-vaxtında investisiya real sektor infrastrukturaya qoymayan ölkələr indi peşman olurlar.
İndi başlayırlar, ama indi daha gecdi. İndi neftin kıymeti düşenden sonra böyle investisiyaya koymak o kadar da böyle asan mesele değil. Her şey vaxtı vaxtında biz eləməliyik ve eləmişik. Ona göre deyəndə ki, bugün Azerbaycan modeli var, biz səhv etmirik. Bu model var ve bu model başka tərəflər üçün de maraq doğur. Hələ mən enerji layihələri qeyd eləmirəm. Bakı Tbilisi Ceyhan, Bakı Tbilisi Erzurum, Şahdəniz, Tanap, TAP, Canub Qaz Dəhlizi. Bu layihələr regionun, Avropanın enerji xəritəsini dəyişir. Bunların hər biri unikal tarixi layihədir. Görün, bu illər ərzində, son 9 il ərzində bu layihələr icra edilib. Bakı Tbilisi Ceyhan 2006-cı ildə istifadə verilmişdir. Koridor, yəni dəhliz yaradılmışdır. Bu dəhliz indi xidmət göstərir, yeni layihələr ortaya çıxır. Yenə də Azərbaycan liderlik keyfiyyətlərini ortaya qoyur. Əgər biz liderliyi göstərməsəydi, heç vaxt Canıbı Qaz dəhlizi icra edilməyəcəkdi. Mən şəxsən minimum bir 10 tədbirdə, beynəlxalq tədbirdə iştirak etmişəm vaxtı ilə Nabuko layihəsinin müzakirəsi. Yəni, müzakirədən başqa heç nə yox idi orada. Bəyanatlar, çıxışlar, qətnamələrin qəbul edilməsi və salam. Ondan sonra hamı dağılır gedir, iş də qalır kənarda. Minimum bir 10 tədbirdə mən iştirak eləmişəm. Hər dəfə də demişəm ki, burada liderlik olmalıdır. Bu layihəni necə icra etmək lazımdır? Bunun əsas elementləri nədən ibarətdir? Bu o qədər də belə çətin məsələ deyil. Amma elə mən deyirdim, mən eşidirdim. Ondan sonra gördük ki, bu artıq layihə yerində sayır. Yenə də təşəbbüs göstərmişik. TANAP layihəsini təklif eləmişik. Adı da biz qoymuşuq. Təşəbbüskarı da biz olmuşuq. Və 2012-ci ildə Türkiyə ilə bu layihəni imzaladıq. Ondan sonra artıq Cənub Qaz dəhlizi üçün yol açıldı. Etməsəydik bunu, nə olacaqdı? Qalacaqdı belə. Ya da ki, Bakı Tbilisi Qars. 10 il bundan əvvəl müzakirə olunurdu bu məsələ. Və elə müzakirə kimi gedirdi. Əgər təşəbbüs göstərməsəydik, real təklifi ortaya qoymasaydıq, maliyyə resursları ortaya qoymasaydıq, elə indi də danışacaqdı. İndi də gedib nazirlər orada-burada konferanslar keçirəcəkdir. Biz real işlərlə məşğuluq. Real işlər həyatda öz əksini tapır. Ona görə bugün Azərbaycan modeli var. Ona görə ki, biz necə deyərlər, boş boğazlıqlı yox, real işlərlə məşğuluq, xalqa xidmət edirik və xidmət edəcəyik. İndi isə son bir il ərzində görülən işlərlə bağlı məlumatlar səslənəcək və söz verilir İqtisadiyyat və Sənaye Naziri Şahin Mustafayeva.